Brüsseldə Ukraynanın müdafiəsi üzrə təmas qrupunun növbəti iclası keçirilib. Ramştayn formatında təşkil olunan toplantıda NATO və tərəfdaş ölkələrin müdafiə nazirləri ilə yanaşı Ukrayna prezidenti Volodimir Zelenski də iştirak edib. O, ordunun qış aylarında hərbi əməliyyatları davam etdirə bilməsi üçün hava hücumundan müdafiə sistemləri, artilleriya silahları və mərmiləri ilə bağlı tərəfdaş ölkələrə müraciət edib. ABŞ-nin müdafiə naziri Lloyd Austin isə Ukraynanın nə qədər lazımdırsa dəstəkləyəcəklərini bəyan edib. Ukraine Defense Contact Group General.